Mən Azərbaycan Dövlət Mədəniyyət və İncəsənət Universitetinin Rəssamlıq Fakültəsinin 2-ci kursu rəngkarlıq ixtisası üzrə tələbəsi Sərifova Liana. Hər bir Azərbaycan vətəndaşı öz milli qəhrəmanlarını tanımalıdır. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Vətən sağ olsun. Döyüşlərdə son sözünü demek için hak yolundan dönmeyecek azatlığa yetmek için hak yolundan dönmeyecek azatlığa yetmek için emaneti, yurt emaneti Esker ocağ emaneti, ord emaneti Esker vatan emaneti, yurt emaneti Esker ocağ emaneti, ord emaneti